Azərbaycanın mülki aviasiya işçiləri bu gün peşə bayramlarını və Azərbaycan mülki aviasiyasının 86-cı il dönümünü qeyd edirlər. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən RTV-yə bildirilib ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2006-cı il 18 may tarixli mülki aviasiya işçilərinin peşə bayramının təsis edilməsi haqqında sərəncamı ilə hər il iyunun 2-si ölkəmizdə mülki aviasiya işçilərinin peşə bayramı kimi qeyd olunur. Mülki aviasiyanın il dönümünün qeyd edilməsi çərçivəsində Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəhbərliyi və kollektivi Fəxri Xiyabanı ziyarət ediblər. Ziyarətçilər xalqımızın ümumilli lideri Heydər Əliyevin məzarı üzərinə əklil və gül dəstələri qoyaraq xatirəsini ehtiramla yad ediblər. Görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da məzarı üzərinə güllər düzülüb. Azərbaycanın mülki aviasiyası həm ümumilli liderin rəhbərliyi, həm də dövlət başçısı İlham Əliyevin daimi dəstəyi sayəsində tərəqqiyə nail olub. İyunun 2-sində qeyd olunan Mülki Aviasiya Günü aviasiya işçilərinin ölkənin inkişafına, iqtisadi artımına və dövlətlərarası əlaqələrin möhkəmləndirilməsinə mühüm töhfələrin simvoludur.